İdman etmək IQ-nu artırır. Edilən axtarışlara görə, idman edən insanların, idman etməyən insanlara görə IQ-su daha çox olur. Omega 3 içmək və ya hər gün kofe qəbul etmək göz yatışını artırır. Meditasiyanın stresi azaltdığı, ruh halını düzəltdiyi və beyin aktivliyini artırdığını çox adam tərəfindən bilinir. Amma bir meditasiya vardır ki, IQ-nu digərlərindən daha çox artırır. Transdental meditasiyası. Bu üsulla sadəcə IQ-nuzu artırmaqla qalmayıb, beyni sakitləşdirəcəksiniz. Zəka oyunları və tapmacaların da IQ-nu artırdığı bilinir. Yapboz, sudoku və s. Kitab oxumaq və ya musiqiyə qulaq asmaq. Əsasən Mozartın musiqiləri zəkanı gücləndirir. Həftənin bir günü, əgər salaxaysınızsa, sol əlinizi, solaxaysınızsa, sağ əlinizi işlədin. Məsələn, dişinizi fırçalayarkən, normalda işlətdiyiniz əlinizi yox, digər əlinizi işlədin. Sağlam qidalanın, bol tərəvəz yiyin,